Bilirsiniz bu bayraq harda asılıb? 50 metr hündürlükdə. Bayraq asılıb Xocalıda. O yerdə ki, Xocalı genosid olmuşdu. Bu göz dağıdı, bizə göstərirlər. Baxın, axı bizi kim qırmışdı o zaman Xocalı? 366-cı Rus alayı, Rus bizi qırmışdı. Və bugün də mən onun bayrağını dalğandırıram. O yerdə ki, mənim vətəndaşlarımı qırmışdılar. Mənim az yaşlı, nəm xəstəsi, qocası, qadını, kişisi, hamısını qırmışdılar. Kim qırmışdı? Rus qırmışdı. Mən ermənini özümə düşmən saymıram. Bilirsiniz nəyə görə? Erməni üçün böyük şərəf olar mı onu düşmən saysam? Mənim köküm var, ermənin kökü yoxdur. Bilirsiniz, Xocalıda asılıb mənim bayrağım, Rusun bayrağı. Nəyə görə? Hansı ixtiyarla asılmalıdır? Və nəyə görə buna susurlar? Niyə bir söz demirlər? Nəyə görə bunu söz deyən yoxdur? Bu azmış kimi. Lavrov Kalantaryan gedir xarici investorları cərb eləyir. Hara? Mənim ərazimə. Buna deyən yoxdur. Niyə belə eləyirsən? Mənim Xarici İşlər Nazirliyi mənim haqqımda fikir irəli sürməkdənsə mənasız fikir. Mən sübut edirəm ki, ciddi nöqsanlarımı göstərdim dırnaq arası. İndi o nöqsanlarımı göstərsən. Amma o nöqsanları mən bilirəm. Lavrovun cavabını versin. Desin ki, sən nə ixtiyarla gəlmişsən bu? Mənə şey eləyirsən. Necə deyirlər? Mənim ərazimə investor cəlb eləyirsən. Bunu desin. Zaxarova təsəvvür edin ki, meydan oxuyur. Zaxarova deyir ki, erməni silahlandırıram. Bu mənim öz şəxsi, daha doğrusu bizim ölkənin şəxsim işidir. Heç kim qarışa bilməz. Axı o silahlarla məni qırırlar axı. Təsəvvür edirsə, məni özümü qırırlar. Rus silahı ilə məni erməni qırır. Erməni tətiyi çəkir. Ermənin sənayesi yox, pulu yox. Bunun hamısını Rusiya bunu silahlandırır, məni qırmaqdan ötürü. Və biz də buna göz yumuruq.